5 yanvar 2023-cü il. Səhər saat 6-dır. Bütün şəhər demək olar ki yatıb. Biz yenə yollardayıq. Səfərimiz İsmayıllı rayonudur. Səfərimiz İsmayıllı rayonudur. Qalaç zirvəsidir. Gəldik, çatdıq Lahıc qəsəbəsinə. İndi maşınları dəyişirik. Növbəti maşınımız Qaz 66 olacaq. Hava çok soğukdur. Küləkli də şaxtalı bir havadır. Düzdür, gün var ama çok soğukdur. Zirvə 2268. Qalaç zirvəsində fəth eləmiş olduq. Zirvədən ayrılaraq kendine. Burada sinif yoldaşım Sabahın əmsi günün həyatı.